بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين رب اشرح لي صدري ويسر لي أمري وأحلل عقدة من لساني يفقه قولي Əziz qardaşlarım. Hamınız eləcə özünüzə Allahdan qorxmağa nəsə edirəm. Yenə hamınızın adına Rəbbimə çoxul-çoxu şükürlər edirəm ki, bizi bir yerə toplanmağa müvəffəq elədi. Bu böyük nemətdir. Bu qardaşlığımızın möhkəmlənməsi üçün bir sebepdir. Her birimiz gece gündüz Allah'a şükürler etmeli. İnşallah Subhanahu ve Teala bize hidayet verir. Eğer hidayet vermeseydi Allah bilir hardaydı. Ve ne kadar tanıdığınız adamlar var ki onlar hak yoldan çok çok uzaktadılar. Bize ise Allah Subhanahu ve Teala bu yolda getməyi nəsib eldi. Və biz gəsə gündüz əlimizdən gələni etməliyik ki, ömrümüzün sonuna dəyə bu yolda sabit qalaq. Bu yolda sabit qalmağın bir çox amilləri var. Vaxtlı vaxtında namazı qılmaqdır. Zikirlər etməkdir, dua eləməkdir, Quran oxumaqdır. Vesayil. Bu amillərdən ən əsas amil cemaatla bir yerdə olmaqdır. Mən hər dəfə sizinlə görüşəndə imanım artır. Sevinirəm ki, Azərbaycanımızda bu cür cemaatımız var. Belə cemaatlardan bir çox bölgələrdə var. Allah hamsənə bu dində sabit qalmağa nəsib eləsin cemaatdan ayrılmayın. Çünki xeyir bərəkət ilə cemaatdadır. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, "El-cemaat rahmetun və el-firqət əzab." Cemaatla bir yerdə olduqda Allahın rəhməti sizi ürəyəcək. Cemaatdan ayrılsanız əzaba düşər ola bilərsiniz. Cemaat Müminin bu yolda qalmağına, sonuna, sona dəyək ömrünün sonuna dəyək bu yolda qalmağına kömək edir. Və cemaatla bir yerdə olanda artıq o qədər qardaşlarını tez-tez görürsən ki, qardaşa olan məhəbbət qəlbində daha da artır. Uzaqlaşdıqda isə qardaşlarınızdan soyuyursunuz. Hətta unutursunuz. odur ki hemşe bir yerde olun. Kur'an-ı Kerim'de bir ayet var. Allah Subhanahu ta'ala Teala hemen ayetede emredir. Diyor ki: "V'tasimu bi hablillahi جَمِيعًا وَلَا la Allah'ın ipinden möhkem yapışın ve firkə firkə olmayın. Yani Allah'ın dininden, Kur'an ve sünnetden möhkem tutun. Kirgə-kirgə olmayın. Davam edir. Ayənin ardından deyir ki: "Huwa allazī an'ama 'alaykum idh kuntum a'dā'an fa'alafa bayna qulūbikum faṣbaḥtum bi ni'matihi iḫwāna." Yadınıza salın ki, siz bir-birinizə yad idiniz, düşmən idiniz. Allah sizin qəlblərinizi birləşdirdi. Və Allahın neməti sayəsində qardaş oldunuz. Bu aya nazil olur. Əus və Xəzrəs qəbiləsi barədə. Onlar uzun illər bir-birinə düşmən idi. Bu iki qəbilə bir-birinə düşmən idi. İki qövm arasında düşmənçilik var idi. Bir-birinin qanına töküldülər. Onlar elə bilirdilər ki, heç vaxt barışmayacaq, heç vaxt onların arası düzəlməyəcək. Ədavət o boyda böyüyüb, o dərəcəyə gəlib çatıb ki, qəlbər barışan deyil, amma Allah onların qəlbini varışdırdı, birləşdirdi və sonra onlara xatırladır ki, Allahın ləyməti sayəsində qardaş oldunuz. Eləcə də bu məcliste ola bilər elə qardaşlarımız olsun ki, vaxtı ilə bir-birinə yad olub və yaxud bir-birindən küsülü olub, bir-birinə düşmən olub Zəhilli vaxtında, amma İslam'a gələndən sonra artıq qardaş olublar, bir-birini sevibilər, bir-birinə dəstək olublar. Bu da Allahın bizə verdiyi nemətdir, əziz qardaşlar. İndi Suvəyren Nation Sahabələr həqiqi mənada qardaş idilər, bir cemaət idilər. Onların dövründə heç bir firqə yox idi. Və onlar az sayda Bütün dünyaya İslamı yaydılar. Ölkələri, məmləkətləri öz əxlağı, öz dəvəti ilə fəth elədilər. İndikilər isə bunu bacarmır. Nəyə ki bacarmır. Hətta İslamın adına ləkə gətirir. Kənardan baxan zəhəllərdir budur müsəlmanlar. Onların etdiyi elə hərəkətlər, elə nalayiq hərəkətləri görürlər ki Cənərdan baxan deyir budur sizin müsəlmanlar. Peyğəmbəriniz sallallahu əleyhi və səlləm deyir 3 gündən artıq küçülü qalmayın, salamı kəsməyin. Bunlara baxın. İllərlə bir-birinə salam vermir. Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, bir-birinizə dəstək olun. Bunlara baxın. Birindən dəstək olmaq, xahiş olunduqda deyir ki, sən kimin cemaətindansan? Ondan sonra dəstək olur, kömək olur. Sahabələr o dövrdə Allah rızası üçün canını fəda edirdi ki, Allah onlardan razı qalsın. Misallar çəkəcəm sizə. Demək, Həşr surəsinin 9-cu ayəsini gedib oxuyarsınız. Allah Subhanahu va taala ayədə xəbər verir ki, muhacirlərdən əvvəl Mədinədə yurd salmış. Yəni Mədinə sakinləri Ənsar. Onların yanına hicrət edən, yəni muhacirləri, hicrət edən mömin qardaşlarını özləri qədər çox sevirlər. Və onlara verdikləri, etdikləri yaxşılıqlara görə qəlblərində heç bir sıxıntı keçirmirlər. İndi deyəsən, heyrətə gələcəksiniz. Əvvəlzə indiki dövrdə olan möminlərin elədiyi yaxşılıqları deyim, sonra müqayisə edim. Hər biriniz hardasa kiməsə yaxşılıq edirsiniz. Elə biri də mən özüm. Amma gəlin hər birimizi etiraf edək ki, etiraf edək vicdanla. Yaxşılıq edəndə malımızın 1%-ni, 5%-ni, 10%-ni Allah yolunda yaxşılıq edir, sədaqə verir, kiməsə əl tuturuq. Hansı birimiz deyə bilər ki, mən malımın yarısını verdim sədaqə olaraq? Kim deyə bilər onu? Sahabələr deyə bilər. Çünki bunu edirdilər. Muhacir Abdurrahman ibn Auf radiyallahu gəlirmədiniyə Ənsardan biri ilə qardaş olur, dost olur. Dostu ona verir ki, qardaşım, sən hicrət etmisən, heç nəyin də yox. Hər şeyini Məkkədə qoyub gəlmisən. Mənim iki evim var, birini sənə verirəm. 2000-im var, birini sənə verirəm. İki bağım var, birini sənə verirəm. Malqaramın yarısını sənə verirəm. Nə qədər evimdə pulum var, onun yarısını sənə verirəm. Bunu kim edər? Bunu həqiqətən də qardaşını sevən adam, imanı həqiqətən də yüksək olan adam edə bilər. Əbdurrahman ibn Avfar radiyallahu taqəllahu də kimdən isə istifadə etməyi qəlimət görmürdü. Necə ki, bəzi indiki dövrdə görürsən ki, kimsə kiminsə malına gözünü tikir, fikirləşir ki, necə eləyim bu onun malından istifadə edim. Necə aldadıb onun əlindən alım. Onlar elə deyildi. Fırsətdir, malının yarısını ala bilər. Amma razı Allah an hüdürcü. Allah sənin malına bərəkət versin. Mənə bir dənə bazarın yerini göstər. Öz zəhmətimlə gedib işləyib qazanıb özümü dolandıracağam. Baxam bunlar necə qardaş idilər. Və beləsə Ənsar muhacirə nə qədər kömək idi. Ali ibnə Əbitalib rəziyallahu anhu hicrət edir. Heç sinəyi yoxdur. Bədr döyüşündən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm in qızına elçi gedir. Fatime rəziyallahu anha. Rasullullah sallallahu əleyhi və səlləm: "Ərşi qızıma mehir olaraq nə verəcəksən?" Deyir: "Ya Rasullullah, mənim axı heç nəyim yoxdur." Mehrdə bilirsiz, kəbində vermək şərtdir. Rasulullah sallallahu əleyhi və səlləm deyir: "Həsənin qalxanın, qılıncın var. Satıb mehr olaraq pulunu qızına verə bilərsən." Əli rəziyallahu anhu gedir səhabələrin yanına ki, baxsın görsün qalxana ondan kim alır. O dövrdə də ancaq Osman radiyallahu anh, çoxlu pul olur. Osman radiyallahu anh, deyir ki, niyə satırsan? Axı sən döyüşürsən, təkbətək -tək döyüşlərdə sənə lazım olacaq bu. Pir evlənmək istəyirəm. Mehrl olaraq onu verəcəm. Həyat yoldaşma. Osman radiyallahu anh, deyir, yaxşı. Döz 400 deyir, həmişə alır ondan qalxanı. Döz 400 deyir, həmişə verir. Sora verici bu qalxanı da sənə hədiyyə edirəm. Qalxan da özünə qətər. Ənsardan biri gəlir, deyir ki: "Ey Əli, mənim bir neçə evim var. Biri Lap məscidin yanında, Peyğəmbər sallallahu əleyhi və sələmin evinin yanındadır. O evi verirəm sənə. Hədiyyə, toy hədiyyəsi." Əbu Bəkr rəziyallahu anhu da gəlir, deyir ki: "Evin içində nə nəyə ehtiyac varsa, yerdə atmağa həsir oturacaq cürdək, çörək qabı və s. bunları da mən alacağam sənə. Saad ibn Umar rəziyallahu anhəyə ki, toyunu da mən eləyəcəm. Qoç kəsir. O bir səhabələr bazardıqları qədər xurma gətirir. Onun üçün toy edirlər. Heç hiss eləmir ki, o toy necə oldu. Am budur qardaşlıq. Peyğəmbər sallallahu əleyhi və səlləmə qonağa gəlir. Rasullullah sallallahu əleyhi və səlləm həmin vaxt ehtiyarisində idi. Yəni kasıb idi. Təzə hicrət etmişdi Mədinəyə. Ənəs rəziyallahu anh deyir ki, get bax gör evdə nə var. Ənəs də onun xidmətçisi idi. Ənəs Rəsulullah sallallahu əleyhi və səlləm öz həyat yoldaşlarının hamısının yanına bir-bir gedir, qayıdır, gedir, qayıdır və deyir ki, evdə sudan başqa heç nə yoxdur. Sahabələrə baxır ki, sahabelərdən hansı biri onun qonağını aparıb evində saxlayar? Bir gecə qonağı yedirdər. Ənsərdən olan Abu Talh al-Ənsari radiyallahu. Ey Rəsulullah, mən apararam. Aparır. Yoldaşına deyir ki, nə var yeməyə? Yoldaşı deyir ki, yəsin. Bir qədər yemək var, onu da saxlamışam ki, uşaqlar üçün. Gəç o yeməyi gətir. Qoy masanın üzərinə. Uşaqları da yatızdır. Yemək yatlarından çıxacaq. Özün də qalx. Lampanı sanki düzəldirmirsən ki, söndürəm. Qaranlıqda yeyəcəm qonaqla yeməyi. Belə edir. Qaranlıqda yeməyə başlayırlar. Qonaq əlini uzadır yeməkdən götürməyə. Abutal hə də əlini uzadır, onun əlinə vurur və geri çəkir. Yeməkdən götürmür. Belə edir ki, qonaq yeməyin hamısını yeyib doysun. Birizə gecə özü, həyat yoldaşı, uşaqları ac yatır. Səhər görünənə baş verir. Zəhər, bayaq dediyim Həşr surəsinin 9-cu ayəsi nazil olur. Ayənin sonunda Allah təala deyir ki: "Bəziləri də var ki, Ənsardan özlərinin ehtiyacı olduğunu qardaşına verir." Bu çox çətindir. Çox çətindir. Bu demək olar ki, bunu ancaq tam imanı kamil olan, qardaşını özündən də çox istəyən adam eləyə bilər. Əsir Abu Talha ibn. Qonaq gəlirlər Peyğəmbər sallallahu əleyhi və səlləmın yanına. Rəsulullah sallallahu əleyhi və səlləm deyir ki: "Ey Abu Talha, bu gecə sənin və ailənin etdiyi o yaxşılığa, o əmələ aləmlərin Rəbbi təbəssüm etdi. Əməllə razı qaldı." <coughs> Diqqət edin, hər dəfə hər bir qari, alim, dilim tələbəsi Bu ayəni oxuyanda Həşr surəsinin 9-cu ayəsini. O səhabəyə yadadır. Çünki ona aid, onun barəsində nazil olub bu ayə. Bunlar belə qardaş idilər. Allah Subhanahu Taala da o qardaşlara bir cemaat olub dillər əzdərl olmağa nəsib elədi. Yarmuk döyüşündə təsəvvür edin, Rumlarla döyüşdə səhabə deyir ki, Əmimin yanına yaxınlaşdım. Əmim yaralı idi. Can verirdi. Əmizan, nə istəyirsən? dedi, su istəyirəm. Su gətirdim. Vaxtı ki, bir az o tərəfdə başqa bir səhabi ağır yaralıdır, o da su istəyir. Dedi, apar ver ona. O içsin, sonra mənə gətirərsən. Apardım ona. O da başqa birisini gördü. Dedi, apar ona ver. Apardım ona. O da başqa birisini gördü. Dedi, apar ona ver ona. o içsin. Kehərdem ona suvi verməyə şəhid oldu. Qayıtdım, üçüncüsü də, ikincisi də, əmim də hamısı şəhid oldu. Heç biri osudan isə bilmədi. Amma hər birinin arzusu nə idi? Məndən əvvəl qardaşım üçün. Hanə ilə qardaşlıq. O qardaşlar ki özlərindən çox qardaşını istəyirdilər. Ərəmə səlla Allahu əleyhi və səlləm səhih hadisdə deyir ki Sizdən biriniz özü üçün istədiyini qardaşı üçün istəməyincə imanı kamil olmaz. Diqqət edin. Deməli, indiki dövrdə olan bir çox müsəlmanların imanı naqisdir. Özü üçün istədiyini qardaşı üçün istəməy Özün üçün istədiyini qardaşın üçün istəmək nə deməkdir, qardaşlar? Özündə məsələn üçün deyək ki, bir telefon var, istədirsən, qardaşında yoxdur. İmkanın var, al, ona da ver və savab qazan. Bu ən gözəlidir. İkinci, imkanın yoxdur ona verməyə. Heç olmasa dua elək, Allahım, onda da səndə olandan olsun. Ax bu özün üçün istədiyini mömin qardaşın üçün istəməkdir. Yoxsa ki qardaşında olan neməti görürsən, şeytan artıq vəsvəsə verir ki, hardandır buna? Necə alıb, necə əldə edib? Nə qədər gəliri gəlir var? Neynəyim şonda olmasın, ancaq məndə olsun. Vsayar bu bütün vəsvəsələr şeytandandır. Və bir çox müsəlmanların qəlbində belə vəsvəsələr olduğu üçün müsəlmanlar bir-birinin ayağının altını qazır. Hamı yaşama edilmir. Yaxşı olanları da çoxdur. Amma belələri də var. Allah onları islah etsin. Həmçinin bu hədisdən əks anlamından alimlər deyir ki, bu hədisin əks anlamı, yəni məfhumul müxalifə deyilir buna. Əhs anlamından başa düşülür ki, özü üçün istəmədiyini Məslim qardaşın üçün də istəmədikcə fikir verin. İstəmirsən ki, məsələn, sənin başın hər hansı bir müsibət gəlsin. Dua eləməlisən ki, qardaşlarının da başına o müsibət gəlməsin. Hər zaman hər hansı bir təhlükə ilə qarşılaşmısan, dua elə ki, qardaşların da Allah təala qorusun. Onda imanı kamil olacaq. İkinci bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm səhabəsinə deyir ki: "Cənnətli olmaq istəyirsənmi?" Səhabə deyir: "Əlbəttə ya Rasulullah." İntəsəvir edin, Peyğəmbər sallallahu əleyhi və səlləm bizim aramızdadır və bu sualı bizə verir. Hər birimiz istəyirik ki, cənnətli olaq. Elə deyilmi? sahabədədir. Bəli ya Rasulullah. Peyğəmbər sallallahu əleyhi və səlləm ona verir ki: "Elə isə özün üçün istədiyini qardaşın üçün də istə." Diqqət ediniz, əziz qardaşlar. Bu bir nəsihətdir. Nə vaxt ki biz özümüz üçün istədiyimizi qardaşımız üçün də istəyəcək, o zaman Allah Subhanahu taala bizim imanımızı da artaracaq, kamil edəcək və bizi Cənnət əhlinə necə? Cənnətə girmək bilirsiz. Dəfələrlə məclisdə sizə demişəm, yenə xatırladıram. Cənnətə girməyin bir əsas səbəbi var, əsas belə deyək, açarı var. Təəssüflər olsun ki, kommunizm dövründə bizə kommunistlər onu unudturmuşdu. Unudturmuşdurlar yəni mənada. O dövrdə İnsanlar bir-birlərini görəndə sabah xeyr, axşamın xeyr, gün ortan xeyr, merhaba və s. Rus dilində də zdravstvuy, tasvidaniye öyrətmişdilər bizə və bunu fəxrlə bir-birimizə deyirdik. Halbuki Allahın Adəm əleyhissalamə və mələklərə öyrətdiyi Salam var, möhtəşəm salam, qiyamətə qədər bu salam peyğəmbərlərin hamısının salamı olub. Peyğəmbərlər hamısı, mələklərin hamısı, mömin cinlər, bütün bunların hamısı bir-birinə verdiyi salamlar Allahın öyrətdiyi, bəşəriyyətə öyrətdiyi "Əs-sələmu əleykum və rəhmətullah və bərəkətuh". Bunu unutdurmuşdular bizə, elə vermi? Komunizm dövründə kim kimə bu cür salam verirdi? Heç kəs. Hansaq köhnə kişilər. Köhnə kişilər. Sonra elhamdülillah Allah Subhanahu taala bizə müstəqilliyi bəxş etdi. Azərbaycan müstəqil dövlət oldu. İslam sürətlə yayıldı. Və insanlar bir-birini sevməyə başladı, bir-birinə salam verməyə başladı. Amma şeytan yenə gəlib öz işini gördü. Elə vəsifəsələr verdi ki, Artıq yenə insanlar bir-birinə salamı kəsdil. İndi gördüyünüz kimi. Bir-birinə salam vermirlər. Vay olsun onların alnına. Vay belələrin alnına. Halbuki Peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Deyir ki, iman gətirməyincə cənnətə daxil ola bilməzsiniz. Qardaş olmayincə, bir-birinizi sevməyincə iman gətirmiş olmazsınız. Səhrəni sizə elə bir əməl öyrədim. Onu etdikdə qardaş olasınız, bir-birinizi sevəsiniz. Cavablar bəli deyəndə Rəsulullah sallallahu əleyhi və səlləm buyurur: "Bir-birinizə salam verin." Demək, salam vermək qardaşlıq münasibətini möhkəmləndirir. Bunun sayəsində iman artır, beləliklə də cənnətə daxil olursan. Əks təqdirdə nə baş verir? Qardaşlıq münasibəti zəifliyir, iman azalır, cənnətdən gedə bilər. Niyə bunu başa düşmək istəmirlər? Başa düşməyən başa düşməsin. Demək ki, cənnətə getmək istəmir özü bilər. Siz boynunuza düşən öhdənizə düşən vəzifəni yerinə yetirin. Qardaşınızı görəndə istənilən qardaşı salamına verin. Salamını almasa da belə, sən ver salamını. Sənin salamını mələklər alacaq. Sənin salamına görə Allah Subhanahu Təala sənə 30 səhabı yazacaq. Sənin salamına görə Allah səni qiyamət günü ucaldacaq və cənnətə daxil edəcək. Bu sənə bəs eləmir. Mənə bəs eləyir. Ona görə mən şəxsən indiyə qədər heç kəsdən salamı götürməmişəm. Məndən salamı kəsən adamlara belə üzbəyüz gələndə salam vermişəm. Almayıb azarcıq da məyus olmamışam. Çünki arxayım ki Rəbbim buna görə ancaq məndən razı qalacaq. Mələklər salamımı alacaq. Savabımı artaracaq Allah mənim və inşallah cənnətə daxil edəcək. Bunun üçün biz yaşayırıq bu həyatda. Bizim məqsədimiz budur. Elə möhtəşəm bir misal çəkəcəm. Misallar çox çəkmək olar, saatlarla danışmaq olar. Əvvəlcə səhabənin adını deyəcəm, görüm hansı biriniz bilirsiz. Bilən olsa əlini qaldırsın. Abdullah ibn Haram. Radiyallahu anhu. Kim bilir bu səhabə kimdir? Əhsan Bu gün o səhabə haqqında danışmışam, ona görə bilirsən. Səhabə özü elə də məşhur səhabə deyil. Amma oğlunun adını desəm hamını tanıyacaqsınız. Cəbir. Cəbir ibn Abdullah. Abdullah ibn Haram radhiyallahu, elə də məşhur səhabədir. Yəni Nə Quran hafizi deyildi, nə mühəddis, çoxlu hədislər, nə fəqih. Sadəcə olaraq qardaşlarını sevən, ürəkdən qardaşlarını sevən və onları özü qədər çox sevən bir sahabə idi. Ənsardan idi, Medinə əhlindən. Əlindən gələn yaxşılığı mühəcirlər çönədirdi. Ən çox da peyğəmbər sallallahu əleyhi və səlləmə. Demək olar ki, hər gün yemək hazırlatdırıb göndərirdi. Nihayət Uhud döyüşündə şəhid oldu. Bir neçə il cəmi İslamda olur, bir neçə il sonra da dünyasını dəyişir. Uhud döyüşündə şəhid olduqdan sonra bu səhabənin həm də boynunda nə qədər borcu qalır? Əvəz edən qeyrimsəlmanlarla sövdələşib nisiyə alver xurma satıb olaraq xurma bağını tamamilə hamısına onlara vəd edib ki xurmanı xurma bar verdikdə gəlib götürərsiz amma pulunu əvəzidən götürüb şəhid olduqdan sonra peyğəmbər sallallahu əleyhi və səlləm oğlu Cabiri yolda görür. Görür ki bu kədərli yolla gedir. Gəlir, yaxınlaşır deyir ki, "Ey Cabir, nə olub sənə?" Ey Rəsulullah, atam o döyüşündə şəhid olduqdan sonra həm atamın borcu mənim boynumda qalıb, həm bacılarım evin, ailənin qayğısı mənim üzəmə düşüb. Həm də bəziləri deyir ki, sənin atana şəhidlik düşmür. Sənin atan heç belə də mömin adam deyildi ki, şəhid kimi Allah onu qəbul eləsin. Bu da mənə çox ağır gəlir. Ya canvar sallallahu alayhi ve sellem deyir narahat olma Hicabir. Borcunu ödəməyə sənə kömək eləyəcəm. Atan haqqında da sənə müjdə verəcəm. Elə bir müjdə olacaq ki, ömrünün sonuna qədər sən sevinəcəksən. Hər yada salanda bunu sevinəcəksən. Borcu necə qaytarım? Əvvəlcə bunu deyim, sonra keçək əsas məsələyə. Gəlir o borciyərlərin yanına. Onlar da qeyri-müslimandılar. Gələr onlardan xahiş edir ki, mühlet verin. Gələn il xurma ağacları bər verəndə gəlib alarsınız borcunuzu. Onlar dəyər yox. Ya bizim xurmaları ver, ya da pulunuzu qaytar. Pulu da Abdullah artıq xərcləyib, ailəsinə, sahabelərə pul qalmayıb. İkinci dəfə yenə Peyğəmbər sallallahu əleyhi və səlləm xahiş edir imtina edirlər 3-cü dəfə xahiş edir yenə imtina edəndə peyğəmbər sallallahu əleyhi və səlləm cavab verir ki, icabir. Bağdan yığdığın xurmalar hardadır? O da bağdan bir qədər xurma yığıb amma o xurmalar onların borcunu ödəmir. Rəsulullah sallallahu əleyhi və səlləm gəlir, xurmaların üstündə dayanıb əllərini qaldırır, dua edir. Allah Subhanahu taala möcüzə göstərir, öz qudratını göstərir. Oxurmaların həm hərəkətini, həm də həqiqi mənada sayını artırır. Və Rasulullah sallallahu əleyhi və səlləm Cabirə deyir ki, qaytar onların borcunu. Zənbil, zənbil hamısının borcunu qaytarır. Yerdə hələ öz ailəsi içində qalır. Surə peyğəmbər sallallahu əleyhi və səlləm Cabirə deyir ki, icabdir. Atan haqqında sənə müjdə verimmi? Sənn atan şəhid olandan sonra Allah Subhanahu Taala onu öz huzuruna çağırdı. Nə dedi? Ey qulum. Məndən nə istəyirsən istə, sənə istədiyini verəcəm. Atan dedi ki, ey Rəbbim, məni qaytar o dünyaya. Yenə sənin yolunda quruşum şəhid olun. Allah Subhanahu taala ona dedi ki: "Ey oğlum, mən əzəldən yazmışam ki, bura gələm, yəni cənnətə gələm, bir daha geri qayıtmayacaq. Geri qayıda bilməz. Şəhidlərin ruhları hamısı cənnətdədir. Qiyamətə qədər orada qalacaq. Başqa bir şey istə. Nə istəyirsən istə, cənnətdə sənə istədiyini verim." Abdullah Rədi Allahən hu dir şeyərəm. Elə isə həyatda olan qardaşlarımın mənim müjdəmi xəbər ver. Onlar da bilsinlər ki, sənin yolunda canından keçən, şəhid olanın yeri cənnətdir. Həqiqətən də. Kədərlənməsinlər, qorxmasınlar. Allah yolunda mərd, nərdanə vuruşsunlar. Diqqət edin əziz qardaşlar. O halda belə qardaşlarının fikirləşir. Qardaşlarını da özü qədər istəyir. İstəyir ki onlar da cənnətdə olsun. Allah Subhanahu Taala ayə nazil edir. Gedib oxuyarsınız. Əl-İmran surəsinin 169, 170, 171-ci ayələri. Ayənin bir hissəsində Allah Taala buyurur ki, Yəstəbşirun billezina lem yelhaku bihim min xelfihim alla xovfun alehim və lehum yahsanun. Artıq cənnətə daxil olmuş o şəhidlər qardaşlarını müjdəliyir. Hələ onlara qovuşulmamış, qo qovuşmamış, hələ şəhid olmamış qardaşlarını müjdəliyir ki, qorxmasınlar, kədərlənməsinlər. Allah yolunda vuruşsunlar. Onlar da cənnət üzrüdür. Bunların haqlını düşünəndə əziz qardaşlar, fikirləşirsən ki, subhanallah. Gör bunlar necə bir qardaş idlər. Sahabələrdən biri 3 dəfə cənnətlə müjdələnir. Bunu dəfələrlə sizə danışmışam bu rəvayəti. Sahabələr bir məclisdə ikən Peyğəmbər sallallahu əleyhi və səlləm deyir ki, indi bu qapıdan bir nəfər içəri daxil olacaq. O cənnətlikdir. Bir nəfər daxil oldu. Səhrəyü yenə eyni sözü deyir, eyni adam daxil olur içəri. 3-cü gün yenə eyni sözü deyir, həmin adam daxil olur. Sahabələrdən biri Abdullah ibn Amr ibn el-As radiyallahu anhu gedir o sahabənin evinə. Onu güdür ki, baxsın, görsün bu nə əməl edir. Nəyin sayəsində cənnətlə müjdələndi. Qeyri-adi heç nə görə bilmir. O həmin sahabə öz işində Və Davud öz dəvələrinə otarırdı səhərdən axşama qədər. Quran əzbərləmir, hədis öyrənmir, fikih öyrənmir. Bütün gecənə ibadətlə məşğul deyil. Hər gün oruç tutmur. Adi bir sirabi müsəlman öz işi ilə məşğul olan bir müsəlmandır. Axırda 3-cü gün. 3 gün onu gedir. 3-cü gün deyir ki, qardaşım, sən nə əməl edirsən ki, peyğəmbər sallallahu əleyhi və səlləm səni cənnətlə müjdələdir? ox bu hər birimizə aidddir. Hər birimiz onun kimi olsaq, Allah bizə də cənnətə nəsib edəcək. Sahabə deyir ki, mən qardaşlarıma Allahdan bağışlanma deyirəm hər gecə. Və heç bir möminə qarşı da qəlbində kin saxlamıram. Abdullah ibn Amr ibn As rəziyallahu anh deyir ki, bu bəs edir. Hansı bir müsəlmanın kimi ola bilərik? Diqqət edin, Səravi müsəlmandır. Amma qəlbini o qədər təmizləyib ki, qəlbi tə təmizdir, safdır. Heç kəsə qarşı qəlbindəkiyi saxlamır. Bu çox çətindir, amma çalışın. Çalışın bunu edəsiniz, qəlbinizi təmizləyəsiniz. Axırda sizə dua öyrədəcəm. O dua vasitəsi ilə qəlbinizi təmizləyəcəksiniz, inşallah. Yenə bir misal çəkirəm. Sahabədir bir çoxları onun haqqına girib, xətrinə dəyib və qəlbində onlara qarşı incikliyi var. Amma günlərin bir günü Peyğəmbər sallallahu əleyhi və səlləm sahabelərinə deyir ki, cihadə hazırlaşıırıq. Böyük bir döyüş olacaq. Kim nə bacarır kömək eləsin. Sahabələrdən kimisi qılınc, kimisi qalxan, kimisi at, kimisi pul, dinar deyirəm. Hər kəs köməklik edir. Həmin bu sahabə çox kasıb olur. Heç nə yoxdur. Məyus oldu da utana-utana ki, heç nə kömək edə bilmədi. Çıxır gedir evinə. Yatana qədər Ağlayıq, ağlayıq Allah ayyalar inşallahum. Mənə də yardım et, mənə də kömək ol. Mən də nə isə kömək edim Allah yolunda. Mən də sədaqə verim. Hamı sədaqə verdi cihad üçün. Mən də verim. Amma yoxdur deyir. Heç nə verməyə sədaqəsi yoxdur. Allah Subhanahu va taala onun qəlbinə ilham vasitəsilə firverin sancını öyrədir Allah Taala. Birdən bir ağlına gəlir ki, Yox, sədəqə eləməyə nəyim, nəyimə var. Onu sədəqə edəcəm Allah yolunda. Nəyin bilirsiniz? Subhanallah. Heç Bəlkə bizim, heç birimizin ağlına belə bir şey gəlməz. Gece namazına qalxır. Gece namazını qılır. Fəəllərini qaldırır sonra başlayır dua eləməyə Allahım. Allah İndiyə qədər kim mənim haqqıma giribsə hamısını bağışlayıram. Və bunu sənin yolunda sədaqə edirəm. Sənin rəsulun sallallahu əleyhi və səlləm məndən sənin yolunda sədaqə verməyi istədi, heç nəyim yoxdur verməyə. Mən qardaşlarımı bağışlamağı sənin yolunda sədaqə edirəm. Şair asılır. Süb namazına gəlir. Süb namazını qılandan sonra peyğəmbər sallallahu əleyhi və səlləm salamları verir. Dönürsə həvələrinə tərəf deyir ki, Bu gecə sədaqə verən qaçsan ayağa. Allahu akbar. Allah, Allah Taala artıq ona xəbər verib. Sahabə qalxır ayağa. Rasulullah sallallahu əleyhi və səlləm deyir: ki, "Sevin. Sevin. Allah sənin verdiyin sədaqəni qəbul elədik." Diqqət edin əziz qardaşlar. Görün bunlar bir-birini nəcür sevirdilər. Bir-birindən nələr edirdilər? Biz onlar kimi olmayınca Allah bizə onların aliyyətlərini nəsib eləməyəcək. Vallahi eləmirsiniz. Bayaq söhbətimin əvvəlində qeyd etdim ki, kimsə kiməsə kömək eləmək istəyəndə əvvəlcə soruşursan, kimi qulağa asırsan, kimin yanındasan, kimin dostusans, kim ayıbdır bu sualı vermək. Əgər hamı müsəlmandırsa, demək hamı, -hamı bir-birinin yanında da, bir-birinin dostu da, qardaşıdır. Yoxsa sən elə fikirləşirsən ki, bu onun yanındadırsa, deməli bu birinin düşmənidir. Bir-birinə düşməndisə, onda qeyr-müsəlmanlarla onun fərqi nə oldu? Peyğəmbər sallallahu əleyhi və səlləm müsəlmana dəyər verir. Sahabələr və alimlər də deyirdilər ki, müsəlmanın özünə yox, əməllə nifrət etməlisən. Müsəlmanın özünə nifrət edən birbaşa Allaha və onun Rəsuluna sallallahu əleyhi və səlləm nifrət etmiş olur. Əgər Allah və Rəsul onu müsəlmanı sevirsə, sənə kim ixtiyar verib ki, müsəlmana nifrət edəsən? Yəni şəxsiyyətə, zotuna nifrət edəsən. Kimsə nə ixtiyar verir? Edirsəsə, deməli Sən Allah və Rəsuluna nifrət edirsən, bu 1. İkincisi özünü Allahın Rəsulundan və səhabələrdən və onların yolunu tutub gedənlərdən ağıllı sayırsan. 2. Üçüncüsü səninlə qeyr-ümisəlmanlarda nə fərq oldu? Onlar da müsəlmana nifrət edirsən də? 4. Dördüncüsü sən müsəlmana nifrət edirsən, özünə sələf deyirsən, halbuki Xavarizlərin etdiyi əməli edirsən. Onlar müsəlmanlara nifrət edib başını kəsib qanını haval görürdülər. Müsəlman müsəlmana necə nifrət edə bilər? Əməllə nifrət edə bilərsən. Əməllinə görə onu qana dalla. Bir neçə gün salamı kəs, 3 gündən artıq olmaz. Tövsiyə elə, nəsihət elə, amma ona nifrət eləyə bilməzsən. Buna sənə heç kəs ixtiyar vermir. Allah və onun rəsulu sallallahu əleyhi və səlləm bunu tamamilə qadağa edir. Müslüman müslümanın qardaşıdır. Peyğəmbər sallallahu əleyhi və səlləm ömrünün sonunda Vida Həccində səhabələrinə nəsihət edir. Ən əhəmiyyətli nəsihətləri onlara xatırladır. O nəsihətlərdən biri dədir: Müslümanın müslümana qanı da, malı da, namusu da haramdır. Sən Nəzim Süleyman qardaşına nifrət edə bilərsən. O nifrət gətirib bu günə çıxardıb bizi ki, parçalanma gedir. Və əgər müsəlmandısan, onu sevməlisən. Hansı fırqətdən, məzhəbdən olmağından əsla olmayaraq. Bəli, elə təriqətlər var ki, onlar artıq İslamdan çıxır. Məsələn, qadərilərdir, quranilərdir və s. Onlar artıq İslamdan çıxır, onları sevmək olmaz. Onlar birbaşa Allah və Rəsuluna düşməndir. Ona görə onları sevməyirik. Allahın və Rəsulunun sallallahu əleyhi və səllamin düşmənini özümüzə dost tuta bilmərik. Amma əgər müsəlmandırsa, hətta hər hansı bir bidəəti varsa belə ona nəsihət etməlisən. O müsəlmana nifrət etmək birbaşa Allah və Rəsuluna sallallahu əleyhi və səlləmə nifrət etməkdir. Yanlışlığı var xətası var, bidəəti var. Get, otur, başa sal. Hüccət qaldır. Diqqət edin. Tarixdə böyük bir şəxsiyyət olub. O şəxsiyyət ki firqələrin, təriqətlərin, qeyri-müslmanların, başqa dinlərin, hətta fəlsəfəçilərin hamısına rəddiyyə verir. İndiyə qədər onun kitabları mövcuddur. Bu rəddiyə kitabları. Məsələn, "Dərutu'u aql və naql falsəfəslərə verdiyi rəddiyədir. 12 ciltdir, səhv eləməyəmsən. El-Cəvabu səhîl imân bədələd-dîni'l-məsîh kitab əhlinə verdiyi rəddiyədir. 7 cilt. Minhâcəs-sünnə 9 cilt rafizilərlə qədərlərə verdiyi rəddiyədir. İхtidâs sırâtəlmüstəqîm, aqidətül-vâsifiyə və digər kitablar hamısı Mü'təzillərə, əşərilərə və digər bidət əhlinin hamısına cavab verib. Diqqət edin, Subhanullah, adam hamısı ilə öz dövründə mübahisə edib, hamısını da otuzdurub yerinə. Məişəliyik. İndiyə qədər də onun kitablarında verilən rəddiyənin cavabını heç kəs verə bilmir. Bundan nə başa düşürük biz? Bundan belə nəticə çıxır ki, çaxlığında əgər bu hamı ilə mübarizə aparıbsa bir dəyət əhlinin hamısının cavabını veribsə və 7 dəfə həbs olunubsa 7-ci dəfə həbs olunanda elə həbsxana da vəfat edibsə hə demək bunu hamı nifrət etməli idi də bu alimi. Hamının zəhləsi yetməli idi bundan. Elə deyil? Əksinə. Hamı onu sevirdi. Cenazəsində 1 milyon adam oldu. Onun dəfn edəndə məscidlər boş olur. Həmin vaxt məscidlərdə belə iski sönmür. Bazarlar boş olur. İş yerləri hamısı boş olur. Ham onun dəfnində olur. Kitab ehlidə. Kəlam ehlidə. Bidət ehlidə. Ham onun dəfnində olur. Görün Allah Subhanahu taala adamı necə ocaldıb? Nə üçün? Çünki o müsəlmanlara dəyər verirdi. Kitab ehlinin də haqqını ödəyirdi. Civici, kişi, əsl kişi. İki dənə misal çəkiz onun həyatından. Misirə gəlir. Əşərlərlə mübahisə eləməyə. Sultan Nasirin sarayında. 100-dən çox əşərlərin alimləri, bu da tək gəlib, tək. Dəlilərlə hamısını otuzdurur yerinə. Lakin Onlar bunun dedikləri ilə razılaşmır. Sultan Nasir də qızışdırırlar və bu adamı Sultan Nasirə özür istirirəm. Misrin valisi Sultan Nasir sonradan gəlir, onu azad edir. Özür istirirəm. Misrin valisini qızışdırırlar, həbsə atır onu. 8 ay həbsdə qalır. Sonra qardaşı Sultan Nasirə məktub yazır. Sultan Nasir gəlir. Misrim valisini də həmin o əşərilərin də hamısını həbs edir və bu böyük şəxsiyyəti həbsdən azad edir. Hamınız bilirsiniz kimdən söhbət gedir? Şeyxülislam ibn Teymiyyə rahimehullah. Sultan Əsr Çağar onu qucaqlayır, başından öpür. Heç bir qardaşım, bax bunlar sənə zülm elmir. 8 ayəd istə qalmışsan. Bunlar səni həbsə atıb səbəbkar olub sənin haqqındır. Quranda qisas haqqı var. Gözə göz, dişə diş bilirsiz də. Sənin haqqındır. Dey, bunlara eyni cəzanı verək. 8 ay həbsdə saxlaq. Orda da onlara cəza verək. İbn Taymiyyə rahiməllahu əvazə onların yaxşı aməllərini xatırladır Sultan Nasırə ki, onların yaxşı əməli də var. Və onlar müsəlmandılar. Mənə qarşı elədiklərinin də əvəzinə Allah mənim savabımı artıracaq. Vallahi, əgər onların başından bir tük əskilse olsa, haqqımı sənə halal eləmərəm. Sultan Nasırə deyir ha bu sözü. Və e onların hamısını bağışlayır. Və e, kim eləyər bunu? Ancaq o kişilər. Kimlər həqiqətən də Allahın razılığını gözləyir. Şəxsi intriqaya görə aləmi qatmır bir-birinə, cəmaatı bir-birinə vurmur. Parçalamır cəmaatı. İkinci misal İbn Teymiyyə rəhiməllah başqa bir yenə həbsdə olanda bir nəfər gəlir, sevinə-sevinir. Deyir ki, şeyx, məşhqlığımı ver. Sənin həbs olunmağına səbəbkar olan fılan əşəri, yəni bidətəhli öldü müşdiluğuma ver fikir yerinə Süfan oğlu. Nədir bu? Əbin tayyəmə rəhimehullah qəzəblənir. Deyir utanmırsan sən, müsəlmanın ölümünə sevinirsən? Xətası var, qiyamət günü özü cavab verəcək. Amma sən ölümünə sevinirsən ki, öldü bu? Sən necə müsəlmansan? Hər sanadan çıxandan sonra gedir həmin o ölən adamın ailəsinin yanına. Ailəsinə istədikləri qədər yardım edir məaddi yardım. Sonra da deyir ki, bundan sonra nə ehtiyacın uz olsa mənə deyin. Bax. Bu əməllərinə görə onu hətta bir din əhli, kitab əhli, kəlam əhli hamısı sevirdi. Zahirən onun o münaqişələrinə görə ondan zəhləsi yetdi, gedirdi. Ona o dövrdə cürəb-üzr adlar qoymuşdular. Amma o çiç olduğuna görə onu sevirdilər. Necə ki Peygəmbər sallallahu əleyhi və səlləmə müşriklər sevmirdi, elə deyilmi? Amma onu Əmin adlandırırdılar. Səfərə gedəndə öz malını gətirib ona əmanət edirdilər. Dəhşətdir bu dəhşət. Həqiqətən də mömin adam belə olmalıdır. Allahın haqqını qorumalısan, qarşındakı da insan müsəlman da olsa, qeyri müsəlman da olsa onun haqqını ödəməlisən. Bu bizim əxlaqımız olmalıdır, əxlaqımız. İndi sizə o əxlaqdan əsər alamət görməyin. Müslüman müslümana ifrat edir. İndi sizə 2 dənə misal çəkəcəm. Bir böyük şəxsiyyətdən. Bu misallar sizi ağladacaq. Həqiqi məna da kövrəldəcəksiniz. Bu dövrün böyük alimlərindən Abdüləziz ibn Vas, Rəhiməhullah düsdü. Dünyanın hər yerində onun diləncə danışanlar var. Hətta son zamanlar Azərbaycan da uşaq-uşaq onun adı onun diləncə danışır ağlına gələni amma onların danışdığından zərrə qədər də bu böyük şəxsiyyətin nüfuzu aşağı düşmür. Tarix boyu belə oldu. Allah istədiyini ucaldır. Kənardan daş atanların daşı özünə qayıdır. Abduleziz bin Baz rahimehullah Allah yolunda elemanları deyib ki Allah onun sayesinde onu ucaldıb ham ona rəhmət oxuyur. 23 ildir vəfat edib indiyə qədər onun adına eşidənlər hamısı ona rəhmət oxuyur. Demək hazırki dövrdə yaşayan doktorlardan biri Yaşı bir 60-a yaxındır. Danışır, deyir ki, tələbə idim. Hardasa bir 50 il bundan əvvəl, 40 il bundan əvvəl tələbə idim universitetdə. Bir gün ağlıma bir fikir gəldi. Öz-özümə fikirləşdim ki, Allah'a dua edəcəm və gedəcəm İbinbaz Rəhiməhullahın məscidinə. Beş vaxt namazın beşində də orada olur. Həm namaz qıldır, həm dərslidir. Yaxınlaşıb ona xahiş edəcəm ki, bir gün gəlsin mənim evimdə mənimlə bərabər axşam yeməyini yesin. Ya Allah istəsə mənim dəvətimi qəbul eləyəcək. Amma deyir ümidim yoxdur, çünki İbin Baz Rəhiməhullah Səudiyyə Ərəbistanının müftisi vaxtı olmur onun. Heç kralla yemək süfrəsinə oturmağa görürsən ki, bəzən vaxtı olmur. Mən kiməm ki, mənimlə gəlsin, yemək yesin. Bir iki rəkət namaz qıldım, Allah'a dua elədim, sonra getdim məscidə. Yəşə namazından sonra dayandım ki, hər kəs sualını versin, qutarsın, sonra mən də öz istəyimi ona deyim. Yanındakı köməyəçisi mənə baxdı, dedi ki, oğlum sualını ver dedim ki mənim sualım yoxdur mən xahişim var istəyirəm şeyxdən xahiş edim dedi ki de nə istəyirsən istədiyini de biz sənə kömək edəyik belə bilirlər ki tələbədir müddiyyətə ehtiyacı var bir dedim ki şeyx mən Allah'a dua etmişəm ümidlə də gəlmişəm sənin yanına ümid edirəm ki Allah təala mənə kömək eləyəcək və sən də mənim dəvətimi radd etməyəcəksən Mənim niyyətim var, istəyim, arzum odur ki, nə vaxtsa bir dəfə gələsən mənimlə bir yerdə axşam yeməyini yeyək. Nə vaxt istəsən də əvvəlcədən hazırlıq görüm. Şeyx dərhal dedi: "Şeyx, oğlum, indi burdan çıxıb gedirik sizə axşam yeməyini yeməyə." Dir əlimə, əyə, ayağıma əsdi dedim: "Şeyx, mən hazırlıq görməmişəm axı." Dedi: "Eybi yox, sənin evində nə varsa Soyuducuda nə varsa, özün nə yeyirsənsə ondan yeyəcəm. O mənə bəs dedim Subhanallah gör bu yaşda atam yaşında həm də alim, Saudi-nin müftisi dərhal gəbul elədi mənim dəvətimi. Dedi amma mən söz vermişəm bir yerdə 10-15 dəqiqə nəsihət eləməliyəm. Əvvəlcə gedəyəm ora. Nasiətimi eləyin, sonra gedib səninlə bərabər yeməyə. Tutda elimdən gətirdi, şəxsi maşınına mindirdi, arxada ikimiz də oturmuşuq. İnana bilmirəm ki, onunla bərabər gedirəm maşında. Gəldik, baxıram ki, kralın sarayına gəlmişik. Saraya daxil olduq, heyrançında. Məzlisdə televizorda gördüyüm adamları görürəm səf Abdullah Salman, böyük şeyxlər, Fawzan, Le Heydan, Əbdüləziz, hər şeyə və digərləri hamısı şeyxi gözləyir. Gəldi 15 dəqiqə nəsiyət elədi. Sonra kral ona yaxınlaşdı, dedi ki, şeyx, buyurun, axşam yeməyini bərabər yeyək. Axşam yeməyi də hazırdır, kral, kral yeməyi. Şeyx də krala dedi ki, məni üzrə saxın. He. Qardaşıma söz vermişəm ki, axşam yeməyini onunla bir yerdə yeyəcəm. İstəmədi ki kimə. Bir ağlamaq məni tutdu ki, subhanəllah. Kəvazəxarlığa bax. Dəvətimi o dəqiqə qəbul etdi. Əkralan dəvətini mədəni şəkildə imtina edib sözün üstündə durdu. Əlimdən tutdu, apardı, getdik mənimlə bərabər bir yerdə Yataxananada mənim otağımda oturub yemək yedi. Sonra başımdan öpüb mənim üçün dua eləyib çıxıb getdi. Bunu ancaq imanı kamil olan insanlar edər. İkinci misal bu da məşhur misaldır. Səudiyyə Ərəbistanında, demək olar ki, hamı bunu bilir. Xüsusilə də tələbələr. Deməli, Əlcazayərlı tələbələr deyir ki, bir gün işa namazından sonra yenə həmişəki kimi adətimiz üzrə çıxıb istədiyimiz yedə bir yerdə bir oturaq öz aramızda söhbət eləyək. Vaxtıq ki, Somali tələbələri bir yerə toplaşıb öz aralarında nəsə danışıb ağlayırlar. Yaxınlaşdıq olaraq dedik: "Qardaşlar, nə olub? Niyə ağlayırsınız?" Dedilər ki, Bizim qardaşlarımız bizdən əvvəl məzun olan, universiteti bitirən məddət tələbələri Somalidə Təvhidi dəvət etdiyinə görə, Təvhiddən danışdığına görə onlara orada dövlət Vəhabi damğasını vurub sabah səhər edam edəcəklər. 6 nəfər, 6 tələbəni. Həcazayəli tələbələr dedi ki, gedək Abubaker el-Cezayiri yandı. O bizə kömək eləyər. Abubaker el-Cezayiri də Allah rəhmət eləsin. O da bir neçə il bundan əvvəl vəfat etdi. Təfsir alimidir. Mədinə məscidində Quran təfsirini keçirdi. İllər boyu təfsir keçdi. Ayrıcı təfsiri də var onun. Gəldi onun evinə duş namazından sonradı. Artıq yatmağa hazırlaşırdı. Bizi gördü, heyranlıq içində dedi ki, nə olub? Gecə vaxtı Nə hadisə baş verir? Dedi ki, belə-belə. Dərhal telefonu götürdü, zəng elədi birbaşa kimə? Şeyxə Binbaza. Rəhiməhullah. Dedi Şeyx, belə-belə olub hadisə. Sabah bunları orada edam edəcəklər. Kömək etməyə valsın deyə. Şeyx zəng elədi birbaşa krala. Biz də telefonda gözləyirik və eşidirik də. Telefondadir gözləyin, o biri telefonla zəng elədi. Kralla danışanda deyir ki, diqqət edin gör nə deyir şə. Krala verir ki, sabah bizim qardaşlarımızı, övladlarımızı edam eləmək istəyirlər. Bunun qabağını almalısan. Kral da baş istəyib. Ordan Telefonla birbaşa Somalinin rəhbərliyinə zəng elədi və edamı dayandırdı. Baxın, bu qardaşlığa subhanallah. Necə bir-birini sevir, necə bir-birinə dəstək olur. Bunu ancaq iman ehli edir, iman ehli qardaşlar. İman ehli. İbn Abbas rəziyallahu anhu bir gün Tabiinlərlə bir yerdə olarkən deyir ki: Mən dörd sinif insana elədiyi yaxşılığın mənə elədiyi yaxşılığın əvəzini layiqincə qaytara bilmirəm. Məni görəndə, qarşı qarşıya gələndə məndən əvvəl mənə salam verən, məclisdə mənə yer verən və mənim xahişimi yerinə yetirmək üçün uzun məsafəni qət edən dördüncüsünü isə ümumiyyətlə əvəzinə et verə bilmərəm. Onun əvəzinə ancaq Allah verə bilər. Soruşurlar ki, o dördüncüsü kimdir? Neyin irçin ki, əvəzini verə bilmirsən? Deyir dördüncü o kimsədir ki, bir sıxıntıya düşür. Ehtiyacı olur nəyəsə. Gedir bütün gecəni oturur fikirləşir ki, görəsən mən kimə müraciət eləsəm o mənim ehtiyacımı ödəməyə kömək edəyər? Sıxıntıda məni qurtarar. Və uzun-uzun, uzun uzadı -uzun, uzun -uzun düşündükdən sonra qərarə gəlir ki, mənə müraciət eləsəm. Mən onun sıxıntısını aradan qaldıram. O savabı mən qazanım. Nənə müraciət edir? O qardaşımın elədiyinin əvəzinə mən qaytara bilmərəm çünki o mənə savab qazandırır. Mənim savab qazanmağıma vasitə olur. Baxan adam nə fikirləşir? Fikirləşir ki, qardaşlarım mənə nə qədər çox müraciət eləsə, nə qədər çox salam versə, nə qədər çox ehtiyacını mənə desə, bir o qədər də mən sevinəcəm. İndikilər də onlar kimi olmayınca vallahi ki düzələn deyil. Vallahi ki düzələn deyil. Sələflərdən birindən soruşurlar ki, "Sən qardaşımı necə tanıyırsan?" Yəni məndən soruşsalar ki, bax bu məclisdə 100-dən çox adam var. Bu qardaşları necə tanıyırsan? Necə bilirsən ki, onlar hamısı sənin qardaşındır? Hə bəlkə aralarında bir xayini var. Səni sevməyən var elə bilərəkdən gəlib bu məclisə. Necə tanıyırsan onu? Mən ona cavabında deyərəm ki, onların hamısı qardaşımdır. Burda oturanların hamısı qardaşımdır. Niyə? Qardaşımı necə tanıyıram mən? Nədən bilirəm ki, bunlar qardaşımdır? 5 dənə əlamət var qardaşlar. O əlaməti deyir o alim. Bu 5 əlamətlə siz bilə bilərsiniz ki, kim sizin qardaşınızdır. Kim isə Zəif qardaşdır və yaxud ümumiyləş qardaş deyilir. Beş dənə əlamət deyir ona. Deyir qardaşım o kimsədir ki dərdimə şərik olur. Halımla maraqlanır. Eybimi açmır. Sərfimi bağışlayır və mənə Rəbbimi xatırladır. Vallahi iç əminliklə deyirəm sizə, hər birinizin haqqında gözəl zənn edirəm ki, dərdimlə maraqlanırsınız. Şərik olursunuz dərdimə, halımla maraqlanırsınız. Eybimi açmırsınız. Səhvimi də bağışlayırsınız. Və mənə Rəbbimi xatırladırsınız hər mən gələndə bura. Sizin sayənizdə mənim də imanım artır. Vallahi deyirəm. Sonra o sələf aliminə sual verirlər ki, bəs sən o qardaşların üçün nə edirsən bunun əvəzində? Dem, mən də o qardaşlarım üçün xəlvətə çəkilib Rəbbimə dua edəndə Rəbbimdən onlar üçün bağışlanma deyirəm. Allah sizin hamınızı bağışlasın. Bəyəxsə söhbətimin əvvəlində dedim ki, sizə elə bir dua öyrədəcəm. Bu dua ilə Allah'a yalvarsanız Qalbiniz həmişə təmiz olacaq. Sizə qarşı olan ən qatı düşməni belə bağışlayacaqsınız, qeyb yox. Qiyamət günü cavab verəcək. Mən yaxşı olum. Mən qalbimi təmizliyim. Mənim qalbimdə qardaşıma qarşı kin qalmasın. Ona da kömək olan həmin o duadır ya. Hər gecə namazında bu dua ilə Allah'a səmimi qəlbdən yalvarsaz, qalbiniz təmizlənəcək, vallahi deyirəm sizə. Və layiqənizlənəcək. Gedin açın Haşr surəsinin 10-cu ayəsini, əzbərləyin və hər gecə namazında, ümmiyyətlə yadınıza düşəndə, yağış yağanda, azan və iqama arasında, səfərdə olanda nə vaxt dua qəbul olmur? Əlinizi qaldırın bu dua ilə Allah ayalın. Hamımız üçün dua edirəm. Rabbenağfirlənə və əxvanənəzinin səbəquna bil-imən və la təcəl fi qulubina gilla lil-lənə əmənə. Rabbənə innaka r-raufur-rahim ey rabbimiz bizi ve bizdən əvvəl yaşamış möminləri hamısını bağışla bizim qəlbimizdə möminlərə qarşı kin qudurətə yer vermə həqiqətən sən şəfqətlisən rəhimlisən subhanak allahumma wa bihamdik eşhedü en ilaha illa entə estəğfirukə və ətubu ilaykə